xalqımızı, işçilərimizi, bizim həmkarları qarşıdan gələn yeni il münasibətlə təbrik edirəm. Onlara bu yeni ildə müvəffəqiyyətlər arzulayıram, can sağlığı arzulayıram, işlərində uğurlar arzulayıram. Qol maraqlı olsun deyə. Daha yeni uğurlar və səhiyyəmizin inkişafında yeni addımlar gözləyirəm. Yəqin ki, mənim bura gəlməyimlə mənim bir xatirəmdə qaldı. Yeni insanlar tanıdım, ana olmağa çalışan insanları gördüm Öndər Doktorun ekibində. İnşallah 2019-da da bütün ana olmaq istəyən bütün insanlar ana olarlar, əziyyətləri boş yerə qalmaz, bütün əziyyətlərini belə deyək, bəhrəsini görmüş olarlar. Mən müsahibə edəcəm. Hər vaxtınız xeyir. Yeninizi təbrik edirik. Təşəkkür, sağ olun. Yeni ilə bağlı nə deyə bilərsiniz? 2018 nə yadda qaldı? HP-yə keçməyiniz mi, yoxsa necə? Əlbəttə 2018-in ən yadda qalanı ilin sonunda da olsa HP Güvən Klinikasına keçməklə çox xoşbəxtəm, çox şadam. Yeni nailiyyətlər, daha aktiv çalışmaq, elmi fəaliyyətlər, konferanslar, nəsə yeni bir toplantıların təşkil olunması və öz sahəmizdən yeni nəsə bir nailiyyətlərə planlamışıq, onları əldə etməyə çalışacaq. Necəsən? Cəxan özün yığışdırdı. Özün yığışdırdı. Bəli. Yeni ilə bağlı əməkdaşlarınıza, xalqımıza, ürək sözlərinizdən. Zarafat. Zarafat. Nə varsa verəcək hər şey. Hər kəsi qarşıdan gələn 31 dekabr Azərbaycanların, Dünya Azərbaycanların Həmrəyək Günü münasibəti ilə təbrik edirəm və yeni il münasibəti ilə təbrik edirəm. Qarşıdan gələn il xalqımıza düşərli olsun deyirəm. Bütün həkim kolleqalarımı da ürəkdən təbrik edirəm. Həmişə sağlam olun. Deyən nə xərci varsa xəcalətdən çıxarıq, onun kəsində bir az işlələrim. Nə istəyirsiniz, nədən danışaq? Yeni ilə təbrik edirik. Sağlıq, salamlıq arzulayıram hamımıza. Yəni gözləməkdə ilk planda ilk olaraq. Ondan sonra da bizə də bol rüzub bərəkət arzulayıram özümüzə də. 2019-cu ilin daha uğurlu olmasını, daha düşərli olmasını arzulayıram. Çox gözəl bir il arzulayıram. Yəni, hər mənada, həm maddi mənada, həm mənəvi mənada, özəlliklə də ruh sağlıqlarının keşiyində dursunlar. Mən də sizin və bütün Azərbaycan xalqının həmrəlik günü münasibətindən təbrik edirəm. Xalqımıza, doktorlarımıza, hər bir kəsə, bizi tanıyan, bizim tanıdığımız hər bir kəsə psixoloji hüzur, yəni psixi sağlamlıq, sağlam ruh, sağlam bədən arzulayır. Pasiyentlərə baxırıq. Çəkiliş mi gedir? Yəni, qəhvətə yaxaladınız. Mən də bütün xalqımızı 31 dekabr Dünya Azərbaycanın Həmrəlik günü və yeni il münasibətlə təbrik edirəm. Hər kəsə sağlam, xoşbəxt ömür arzulayıram. Qalxanvari vəzin hormonlarına diqqət eləsinlər, yaşına əlaqədar yüksələ bilir. Lazımsız dərman istifadə eləməsinlər. Təbrik edirik hamını, hər kəsi. Yeni ildə yeni uğurlar. Daha gözəl Elə Güvənə gəlib Güvən kollektivindən işləmək mənim üçün ən böyük uğurdur. Belə, hər kəsi bir daha təbrik edirəm. Mən bütün Azərbaycan xalqımızı, bütün izləyicilərimizi təbrik edirəm. Can sağlığı diləyirəm. Salam əleyküm, hamı salamlayıram və mən istəyərdim ki, hamı yeni illə təbrik edeyim. Hamı bu il düşərli olsun, hamıya can sağlığı uğurlar. Siz otaqda yox, burada tutduq.
Qarşıdan gələn yeni ilimizi hamımızı təbrik edirəm. Həmrəy olayım da. Hə, həm də həmrəylik günümüzü təbrik edirəm. 2018 nə ilə yaddı qaldı ümumiyyətlə? 2018-də çox işlədik. İnşallah 2019-da bu qədər çox işləməliyik. 2018 nə ilə yaddı qaldı? Əslində elə bir fərq eləmədi, yəni 2017 kimi bir il oldu. 2018 çox şeylə. Gözəl hadisələrlə. Həmrəy olaq, həmrəylikdə o daima həmrəy olaq. Tüm Azərbaycanlılar dünyada həmrəy olsun. Müthiş gözlənilməz odur, siz hazırlıqsız gəldiniz. Yəni xalqımızın yenilmə qarşısından gələn bayramı təbrik edirəm. İnşallah 2019 bütün xalqımıza düşərli olsun. Gələn ilimiz xeyirli olsun, əsas odur. Keçmiş keçmişdə qalmasın da, əziyyət qalır bizə də onsun. Bir-bir sadalayım. Qoy xəstəyə baxım sonra. Hamımızın yeni ili mübarək olsun. Yeni il sağlam, bol uğuru gəlsin hamımıza. Yeni ilinizi təbrik edirik. Yeni ilinizdən bağlı ürək sözlərinizdən. Mən də hər kəsin yeni ilini təbrik edirəm. Həm HB Güvən xəstəxanası kollektivini, həm bizim xəstələrimizin, həm bütün xalqımızın. 2019 münasibəti ilə təbrik edirəm. Allah hamıya uzun ömür, can sağlığı, ruzu, bərəkət versin. Sağlam həyat. Xəstələrim, kariyanın yaxşı olması, sağlam xəstələr, şəfa təpən xəstələr bizim uğrumuzdur. 2019-da nə arzulusu? Bütün uşaqlar sağlam olsunlar. Sağ olun, biz də təbrik edirik. Bütün kollektivimiz adından, cərrahi şöbəsi adından təbrik edirik bütün hamını. Xalqımızı, eyni zamanda kollektivimizi təbrik edirəm. Hər kəsə düşərli, uğurlu olsun. Elə hər bir şey, nə olmayıbsa qoy, yaxşı bir şeylə 2019-da olsun. Hər şey yadda qaldı, hər şey yaxşı oldu. Bu ayağımızı təbrik edirik. Aydan çəkirsinizsə, mənə çəkməyin. Çəkirəm. Sağlamlıq, barış sür. Hər kəsin yeni ilini təbrik edirəm, hər kəsə can sağlığı, uzun ömür arzulayıram. Arzularımız çoxdur əslində, çoxlu arzularımız, planlarımız və yeniliklərimiz var. Onları inşallah 2019-da görəcəyik. İki gün sonra, iki gün sonra yoxsa bir neçə gün sonra həmrəylik günüdür. İnşallah xalqımıza yeni ildə daha xoş günlər arzulayıram, daha çox həmrəy olunmasını arzulayıram. Biz nə istəyirik? Əlbəttə ki, sülh istəyirik, sağlamlıq istəyirik. Yeni ildə hamınıza sağlamlıq, yox, qurtarsan danışıldı, yəni o qədər sonsuzluqdan fikirləşmişdim ki. İnşallah ki, bütün arzularınıza bu yeni ildə qovuşarsınız.